Doğrusu görüntülərə baxdıqda müşahidə etdiklərimizin kənddə yoxsa şəhərdə olduğunu anlamaqda çətinlik çəkdik. Söhbət Gürcüstan ərazisində soydaşlarımızın məskunlaşdığı 32 min əhalisi olan Qaraçöp mahalından hazırki adı ilə desək Yolmuğanlı kəndindən gedir. Bu kəndin problemləri də az qala kəndin özündən böyük görünür. Maraqlıdır ki, kəndin icra nümayəndəsi problemləri həll etmək əvəzinə hətta səfirimizin bölgəyə gəlməsinə mane olur. Əməkdaşımızın reportajını təqdim edirik. İstər Çar Rusiyası, istərsə də Sovet dövründə Gürcüstanın Qaraçöp mahalı heyvandarlığı ilə məşhur olub. Uzağa getməyək, cəmi 3 il əvvəl həc ziyarəti zamanı Məkkədə kəsilən qurbanlıq qoyunların 80-90% Qaraçöp mahalından aparıldı. Amma son 2 ildə örüş sahələrinin əllərindən alınması kənd sakinlərinin müflisləşməsinə səbəb olub. Vaxtilə bu kəndin torpaqları David Qaraca kilsə kompleksinə qədər uzanardı. Kəndin əsas məşğuliyyəti heyvandarlıq idi. Ən kasıbının qapısında 5-6 baş iri buynuzlu, 100-200 xırda buynuzlu heyvanı olardı. İndi isə kəndin torpaqları satıldığından bir səpiş belə saxlamaq imkanları yoxdur. Ailədə bir 15 baş qoyun var, onu da siz özünüz şahid olduğunuz hansı vəziyyətdə saxlanır. Maddi cəhətdən onun gəliri gedirini ödəmir. 1000 baş qoyunu varsa, saxlayırsa, hesab elə 70 min dollara baş əririb. Heç cür mümkündür. O cəhətə çatıb ki, bunu da saxlamaq mümkündür. Gürcüstan qanunlarına görə sərhədyanı bölgələrdə torpaqların özəlləşməsi qadağandır. Bu qanun vaxtilə prezident Komsakhurtyanın təşəbbüsü ilə qəbul edilib. Ehtimal olunur ki, burada məqsəd sərhəd bölgələrində yaşayan azərbaycanlıların bu torpaqlara sahib olmasını əngəlləmək olur. Üstəlik 2005-ci ildə qəbul edilmiş digər qanun örüş sahələrinin satılmasını qadağan edir. Bu qanunlar azərbaycanlılara öz torpaqlarını özəlləşdirməyə mane olsa da, 2011-ci ildə kəndlilərin torpaqları müəmmalı şəkildə Georgian Tir şirkətinə satılıb və tikanlı məftillərlə kənddən ayrılıb. Göründüyü kimi, kəndin ən yüksək nöqtələrinə silahlı postlar qoyulub. Görəsən, kəndin ovuc kimi göründüyü və müasir ötürücülərlə təchiz olunmuş bu postlar sadəcə əkin sahələrini qorumaq üçünmü qoyulub? Bizim dörd yanımızı yezidlərin dörd yanı cızlayan kimi cızlayırlar. Biz havada qalmışdıq. Dörd tufarın içində qalmışdıq. Əkinimiz yox, səpirimiz yox, aylıq yox, donluq yox, bir haqq hesab yox. Hər yolda bir soldat merisiyə dur, əlində avtomat. Ağır gedən kim deyir, gəlmə, verəcəm, sənə strilyat budur, deyirik. Nə ağdın var, şimdi bir metro önə keçdin, yavalın olacaq. Yadın ya da gəlmənin altı itirəcəklər. Reis böyüyümüş xalqı. At saxlama, eşşək saxlama, mal saxlama, toğuq saxlama, bənə saxlasın, nə ilə dolaşsa bir cəmağa. Kəndlilərin dəfələrlə Sagariço rayon rəhbərliyinə və Gürcüstan parlamentinin etdiyi şikayətlər nəticəsiz qalıb. Rayon icra hakimiyyəti əvvəlcə kəndə 180 hektar otlaq sahəsi ayrılacağını vəd etsə də, sonradan fikrini dəyişib. Hətta Daşınmaz Əmlak Komitəsi şikayətçilərin özünü məhkəməyə verib. 26 adamın adımla imza yazdım, məktub yazdım. Birimizin evimizi aradılar, şəxsən bana 3 dəfə düşüb öllədilər, bu belədir, o elədir. Sən bu, niyə yazdın bu işləri? Deyirəm, mənim ailəm lazımdır, dolanma lazımdır, mənim hökumət yer ver. Mən bir nəyi saxlaya bilmirəm, südə kimin qapısını etməliyəm? Bir nəyim vardı, onu da satmışam. İndi hansı kim, oradan birisi ki, süd istəyirsən alma, qatılsın, yemə, onu biz tapanmırıq. Kənki kimi yaşamırıq da, eyni şəhərli. Şəhəri kimdə şəhərətimizdir, zavod burada yox, başqa bir iş burada yox ki, gedəsən məhb, adı fələli yox, cəhənnəm gedə fələli edəyim. Hələ SSRİ dövründə adı dəyişdirilərək Yormuğanlı kəndi adlandırılan Qaraçöp mahalı əhalisinin sayına görə doğrudan da Gürcüstanın bir neçə şəhər və qəsəbələrindən böyükdür. Elə problemləri də. Son vaxtlara qədər kənddə nə qaz olub, nə də su. 3 il əvvəl bura Azərbaycan Dövlət Neft Şirkəti tərəfindən qaz və su xətti çəkilsə də, əhalinin əksəriyyəti ondan istifadə edə bilmir. Çünki qazı evə çəkmək üçün əlavə pul tələb olunur. Havada qaz çəkilibdir. Qazın dolku figurası var, şəkili var. Çəkəmir, nör. Hökmü. Baha başa əlir. Yollarla yaparıblı gediblər. Bir 5 metr çəkəndə deyir ki, 500 manat ver, 600 manat ver. Hardan alır? Bu pensiyalı, 100 manat pensiyalı, 600 manatı hardan alsın ki 600 manatı? Qaldırsın, qaz keçirsin. 600 manat nədir? 30 metriyə mənim qardaşım 700 manat verdi. Mənim övümə də 150 metr odur. Görün, nə boyda pul istəyir. Suat əsas bizə lazım suvarma. Çünki qapımızda heç olmasa əkinimizi, o qartof səpəri, pomidor səpəri, göy göyərçi səpəri, onunla cəmaat dolanar. İçmək suyumuz yoxdur, çətini çəkər, avatlar yığılırlar. 10 dənə arvat gedirsə, axşama zorla gəlir. Kişilər deyir, görən arvat arı yolda, arvat gedir, bulağın başı odur. Nəzikə su axır, nəzik.
O da deyir, 2 kilometr, 7 gəlmək 2 kilometr eləyir özüm ölüm. 32 min əhalisi olan Qaraçöpün xəstəxanası və təcili yardımı da yoxdur. Rayon mərkəzindən 30-40 kilometr kənarda yerləşən kənddən xəstəxanaya aparılan xəstələrin əksəriyyəti yoldaca keçinir. Bizə bir dənə maşın vermirlər ki, bu kənd nəxoşlayan azdan, bax, neçə min əhalidir, nəxoşlayanı 40-50 kilometr yoldur. Həh elif, gedənəsən yolda çox sarvatlar ölür. Uşaq qarında ölür, insanlar orada zədələnir. Kənd sakinləri bütün problemlərin yerli icra nümayəndələrindən qaynaqlandığını iddia edirlər. O qavırdan bəri boylanmırlar, bu Qaraçöp yerindədir, yoxsa sürülük gedibdir. Səs alınandan bəri bir dəfə də olsa bizim icraya, rayonun rəhbəri bir dəfə gəlib baxmır ki, bizim Yorumqallı kəndi, bizə mənə səs verən, məni rəhbər seçən, məni deputat seçən, məni prezident seçən, hər də yaşayırmı, yoxsa qırılı, yoxdur, köçüb bu. Bizim rəhbərlər satdılar, rəhbərlər bizə kömək vurmadılar. Hasını gətdi, rəhbər qoydu, bizə tormuz vurdu. Kənd icra nümayəndələri və rayon icra hakimiyyətinin təmsilçiləri isə məsələ ilə bağlı danışmaqdan imtina etdilər. Yunus dayının dediyi tormoz məsələsində isə deyəsən həqiqət var. Məsələn, bu ilin yanvar ayında Qaraçöpə gəlmək istəyən Azərbaycanın Gürcüstandakı səfirinə elə yerli icra nümayəndəsi mane olub. Bu da icra nümayəndəsinin etirafı. 20 yanvarda prezident gələrdi ki, gəlir görsün, dedim gəlmə. Gəlsən, dedim, başını qatıracaq səndir. Dedi, niyə? Səfirə. Dedim, gəlmə. Bu etirafın qarşısında daha nə deyəsən? Bu yerdə adamın ağlına gələn yalnız sapı özümüzdən olan baltalar məsələsi olur. Zülfüqar Xeyirxəbər, Rəşad Əli İskəndərov, Space, Gürcüstan, Qaraçöp.